Bunlar reçit. Reçit. Hiçbir pazarda böyle söhbət yok. Tüm pazarda 3 manatlık yer hakkı əvəzinə, mesela bu pazarda 15 manat alırlar. Tüm pazarda her kıymet 3 manat, 2 manat olan yerde bizim Sabuncu pazarında 20 manat, 15 manat. Hayır. Hiçbir departamentte sığmayan kıymetler. 2021-ci ilin bitməsinə sayılı günlər qalıb. Tətil öncəsi bazarlarda vəziyyət necədir? Kanal 13 çəkiliş qrupu Bakı şəhərinin ən böyük bazarlarından olan geyim, xırdavat, heyvanlar və meyvə tərəvəzin satıldığı Sabunçu bazarında bugün olan qiymətləri araşdırdı. Görək alıcılar və satıcılar nə düşünür? Bu bayram qabağıdır da deyək. Yəni qiymət artımı var. Pazarda belə şikayətlənirlər ki, qiymət artımı var, suyun artımı var. Sizdən çək qiymət. Bəli. Aydındır. Allah bazar versin, Allah köməyiniz olsun. Salam əleyküm, bazar olsun qardaş. Qol səpəsini istədi qardaş. 14 manat. 14 manat. Bəli. Yerli qozdur da? Bəli. Qızıl əhməd 1 manat. Yaxşı. Öz yerli məhsulunuz. Bu qubal alması da? Bəli. Çox gözəl. İstədi qubal alması? 1 manat. 1 manat olsun. Nə gözəl. Anton. Bu Anton az çoxdur ki, haram. Gədəbəy. Gədəbəy, əlini gəl. Hər növ alma var burada, Samuncu bazarın qarşısındayıq, Oba marketin yaxınlığında. Əzgil 1 manat. Bu qaraqatdır. Yemişan, hə, yemişan. Bu neçə yer yemişan? Yemişan da 1 manat. Geçen yemişandı. Bakın izleyicilerimiz. Tüm bazarda her kıymet 3 manat, 2 manat olan yerde bizim Sabuncu pazarında 20 manat, 15 manat. Hayır. Hiçbir departamentte sığmayan kıymetler. Şikayet ərizəsinə harasa müraciət etmisiniz, yoxsa? Mən sən müraciət eləsin, sən burada onda görüşləmirsən. Ancaq, yəni budur da, işlədin, işləmədin. Ya başqa durun qabırı böldürəcəklə səni. Bəli. Sənə deyəcəklər ki, çox düzdür. Olur. Düzdür. Mən olan burada. Düzdür, haqlısın. Burada satıram. Bəli. 5-10 mark kazanırsınız. Ay, sağ. Yemirsən. Malı çövrü ve palçının içine girdir. Elədir. Nökər. Ne satırsınız burada? Ne satırsınız burada? Arpa burada ne oldu? Tövcüsün. Tövcüsün bir de quşsun. Ne diye? Yemler. Ne istiyorsan? Bəli. Ücret dekabrın sonu yakınlaşır. Aliler var yoksa zayıfsiliydi? Neyini yedim? Yokun hali. Oturmuş ile alıp hırdaki balgarını zeliyim. Min şükür. Allah bereket versin. Amin. Amin. Bizler 14 manat. 14 manat. Mən çekmem. Ha. Hakkı. Bəli, bəli. Bu 14 manat. Fərələr 9 manatdır. 8 manatdır. Ne sayı fərələr bunlar? Bunlar bizi yumurtaya gedən fərələrdir. Bəli. Şimdi işte 30 manat, 35 manat, 40 manat. Ördəklər, ördəklər 10 manatdır. 10 manat. Onlar spes ördəklər. Hansı? Sabuncu bazarıdır. Bəli, Sabuncu bazarıdır. Sabuncu bazarıdır. Toyuq bazarıdır. Toyuq bazarıdır. Evet. Təksi var hünüşkaların. Hünüşkaların 5 kilo təksi var, isə manata 25 manat edir. Yox, yox, yox. Onu verirəm 40 manat. 40 manat. 5 kilo təksi verirəm. Hə, yalandan danışmıyor. Bunlar KTV'dir, bəli. Neçədir bu KTV'lər? 10 manat. Kart lazım, bəli. Problemsizdir, bu var yəqin ki. Təzədir, hə. Telefonlar işləyir biz? Yox. Bunlar yox. Zapitatçı. Xırda batdı burada, bəli. Naşiklər işləyir, hə, mə? Var təzə. Bəli, var təzə.